Xoş gördük. Gəlin ətrafdakı səsləri biraz qısaq, işıqları bəlkə bir qədər azaldaq və diqqətimizi tam toplayaq. Çünki bugün dünyanın ən böyük, bəzən də ən dəhşətli fövqəltəbii sirlərinin düz pərdə arxasına keçirik. Təsəvvür edin, qaranlıq otaqlar, öz-özünə hərəkət edən əşyalar, divarlardan gələn qəribə pıçıltılar. İnsanlıq əsrlər boyu bu cür hekayələrlə həm qorxub, həm də heyran qalıb. Bəs, bütün bunların arxasında əslində nə dayanır? Biz bugünkü izahatımızda sadəcə qorxulu hekayələr danışmayacağıq. Xeyr, biz elmin, insan biologiyasının və ən əsası beynimizin bu əsrarəngiz hadisələrə necə işıq tutduğunu kəşf edəcəyik. Başlayaq. Deməli, bugün qarşımızda duran əsas tapmaca budur. Özünüzdən soruşun, fövqəladə qüvvələr doğrudanmı gerçəkdir, yoxsa işıqlar sönəndə o çox güvəndiyimiz beynimiz bizə dəhşətli bir oyun oynayır? Ciddi sualdır, elə deyilmi? Gözə görünməz varlıqlar həqiqətənmi aramızda gəzir, yoxsa insan şuuru bizim hələ tam anlamadığımız qədər qüdrətli və etiraf edək ki, bəzən də qəddardır? Gəlin, birbaşa mövzunun dərinliklərinə başvuraq və tarixin ən məşhur, rəsmi, sənədləşdirilmiş paranormal hadisələrinə nəzər salaq. İl 1817. Amerika, Tennessee ştatı. Bell ailəsinin adi, sakit həyatı anidən əsl kabusa çevrilir. Hər şey evin arxasında, qaranlıqda parlayan gözləri olan qəribə bir kölgənin görünməsi ilə başlayır. Sonra isə işlər daha da qəribələşir. Gecələr divarlar döyülür, yatan uşaqlar sözün əsl mənasında görünməz bir qüvvə tərəfindən çarpaydan çəkilirdi. Amma ən dəhşətlisi nə idi? Bilirsiniz. Evdə peyda olan o nifrət dolu qadın səsi. Özünü Kate adlandıran bu səs ailəyə sizi rahat buraxmayacağam deyirdi. Və doğrudan da buraxmadı. Xüsusilə də evin atası John Belli. John qəribə bir xəstəliyə tutuldu və 1820-ci ildə sirri şəkildə öldü. Lap yanında içərisində qara maye olan naməlum bir şüşə tapılmışdı. Təsəvvür edirsiniz. Bu, tarixdə bir insanın ruh tərəfindən öldürüldüyü iddia edilən ən sarsıdıcı hadisələrdən biridir. İndi isə gəlin zamanı və məkanı biraz irəli sarıyaq. 1977-ci il İngiltərə, Şimali Londonda Enfield adlanan yerdə tənha bir ana, Peggy Hodgson və onun 4 övladı yaşayırdı. Tamamilə sıradan bir ailə. Ta ki evdə qəribə döyüntülər eşidilənə və Meybellər, bəli, düz eşitdiniz, Meybellər öz-özünə hərəkət edənə qədər. Uşaqlar havaya qaldırılırdı, bədənlərində qəribə mavi izlər qalırdı. Ən qorxuncu isə ailənin 11 yaşlı qızı Janetlə bağlı idi. Onun səsi qəflətən dəyişib, kobud, yaşlı bir kişi səsinə çevrilmişdi və o səs belə deyirdi: "Mən bilirəm ki, burada ölmüşəm." Özü də bu, kiminsə uydurduğu yalan değildi. Hadisə yerinə gələn polis zabitləri stulların öz-özünə hərəkət etdiyini rəsmi hesabatlarında təsdiqləmişdilər. Yaxşı, yenidən ABŞ-a qaydırıq, bəlkə də dünyanın ən məşhur kabuslu evinə. Çox güman ki, bəziləriniz bu adı eşidib. Amityville dəhşəti. 1974-cü ildir New Yorkun sakit Amityville qəsəbəsi. Ronald DeFeo adlı bir gənc gecə yarısı oyanır və bütün ailəsini düz 6 nəfəri yatarkən amansızcasına güllələyir. Səbəb, ifadəsində bildirir ki, evdəki səslər ona bu qətilləri törətməyi əmr edib. Düz bir il sonra Lutz ailəsi bu böyük, yaraşıqlı evi çox ucuz qiymətə alır və oraya köçür. Yəqin ki, bunu yaxşı bir fikir olmadığını artıq təxmin edirsiniz. Çünki onların bu evdəki həyatı sözün əsl mənasında cəhənnəmə çevrilir. Baxın, bu xronologiya hadisələrin necə inanılmaz dərəcədə sürətlə inkişaf etdiyini göstərir. 1974-cü ildə o dəhşətli qətillər baş verir, 1975-də Lutz ailəsi evə köçür. Cəmi 2-ci həftədə qapılar öz-özünə çırpılmağa başlayır. Evin atası George hər gecə eyni vaxtda, qətillərin baş verdiyi saat 3:15-də uyanır. Divarlardan sözün əsl mənasında qan axır və evin kiçik qızı Jody adlı qırmızı gözlü şeytani bir donuzla danışmağa başlayır. Və 28-ci gün, gecənin bir yarısı ailə çıx get deyə qışqıran boğuq bir səsdən o qədər qorxur ki, paltarlarını belə götürmədən hər şeyi geridə qoyaraq evdən qaçır. Dəhşətdir, elə deyilmi? Amma bir şey dəqiq bilməliyik. Biz sadəcə ABŞ və ya İngiltərədən danışmırıq. Bu hekayələr dünyanın hər yerində var. Bu tamamilə qlobal bir fenomendir. Məsələn, İtaliyadakı Poveglia adası. Orada vəbadan ölənlərin və psixiatri xəstəxanası qurbanlarının ruhlarının dolaşdığı deyilir. Və ya İndoneziyadakı 2-ci Dünya müharibəsinin işgəncə məkanı Lawang Sewu, yəni Min qapı. Pakistanda 15-ci əsrə aid Çavkandi türbələri,
Çekiyada odlu itləri ilə məşhur Zvikov qəsri ya da Cənubi Koreyadakı tərk edilmiş dəhşətli Gonjiam xəstəxanası. Fikir verirsiniz, hər qitənin, hər mədəniyyətin öz kabuslu məkanları var. Biz hamımız eyni şeydən qorxuruq. Məhz bu ortaq qorxu bizi çox vacib bir suala yönəldir. Baxın, bunlar sadəcə olaraq uşaqları yatızdırmaq və ya qorxutmaq üçün uydurulmuş düşərgə hekayələri ola bilməz. Hekayələrin coğrafiyası da, sayı da o qədər böyükdür ki, istər-istəməz bu umumbəşəri inancın arxasında yatan əsl, kök səbəbi axtarmağa məcburuq. Niyə? Niyə biz qaranlıqda gizlənən, heç vaxt görmədiyimiz o varlıqlara bu qədər inanmağa, onlardan qorxmağa meyilliyik? Yaxşı, bu suala cavab tapmaq üçün gəlin bir anlıq mifologiyanı kənara qoyaq və obyektiv elmə doğru bir addım ataq. Qarşınızda dönüş nöqtəsi, Bermud üçbucağının həlli. Deməli, məsələ burasındadır. Biz 10 illiklər boyu Bermud üçbucağı barədə nələr eşitdik, nələr? Güya Atlantidadan qalma texnologiyalar gəmiləri udur, ya da okeanın dibindəki kosmik portallar təyyarələri paralel kainatlara aparır. Hətta yad planetlilərin müdaxiləsi belə iddia olunurdu. Bəs elmi reallıq bizə nə deyir? Elm deyir ki, reallıq tamamilə fərqlidir. Bir-biri ilə toqquşan fırtınaların yaratdığı, gəmiləri bir saniyədə batıra bilən 30 metrlik nəhəng dalğalar, yaxud da kompasların çaşmasına səbəb olan maqnit şimal və coğrafi şimal qütblərinin 20-ci əsrin əvvəllərində məhz bu bölgədə üst-üstə düşməsi. Bəli, çox sadə, təbii, amma bir o qədər də təhlükəli qanuna uyğunluqlar, üstəgəl insan amili. Və bu nəhəng mifi birdəfəlik məhv edən il məhz 1975-ci il oldu. O vaxt Lawrence Kush adlı bir tədqiqatçı rəsmi sənədlərə, sığorta hesabatlarına əsaslanan bir kitab yazdı. O nə sübut etdi bilirsinizmi? Sübut etdi ki, Bermud üçbucağında itən gəmi və təyyarələrin sayı əslində okeanın digər təhlükəli bölgələrindən heç də çox deyil. Bizlər sadəcə sirri şişirtməyi, fırtınada batan adi bir gəmiyə mistik bir məna yükləməyi sevirik. Bu bizə çox gözəl bir dərs verir. Ətrafında böyük səs-küy olan bir sirrə elmin işığını salanda, onun arxasından fərqli ölçülər yox, sadəcə fizika və insan psixologiyası çıxır. Bermud üçbucağından lazımi dərslərimizi aldıq. İndi isə həmin o qorxunc hekayələrə elmin mikroskopu altından baxmaq vaxtıdır. Ruhların elmi, ağlın ifşası. Bayaq haqqında danışdığımız o Enfield poltergeysti, yadınızdadır? Hansı stullar havada uçurdu? Baxın, paranormal dünyada buna telekineziya deyirlər. Güya, obyektləri beyin gücü ilə hərəkət etdirmək. Lakin psixologiya və nevrologiyada aparılan düşüncənin maddi üzərində hakimiyyəti təcrübələri tamam başqa bir reallığı ortaya qoyur. İnsan beyni inanılmaz dərəcədə güclüdür. Biz nəyinsə hərəkətini o qədər intensiv, o qədər güclü şəkildə vizuallaşdırırıq ki, motor bacarıqlarımız şuuraltı olaraq buna kiçik fiziki reaksiyalar verir. Biz elə bilirik ki, əşya öz-özünə hərəkət edir. Halbuki əslində beynimiz fiziki koordinasiyanı, illüziyanı bir-birinə qarışdırır. Yəni o uçan stulların arxasında hansısa qəzəbli bir ruh yox, kəskin stres altında olan elə insan beyninin özü dayanır. Bəs gələcəyi görmək iddiaları? Çoxları deyir ki, mən fəlakətə əvvəlcədən hiss etmişdim və ya ruhlar onlara gələcəkdən xəbər verir. Buna prekognisiya deyilir. Amma elmin buna çox məntiqli bir izahı var. Bizim beynimiz nəhəng, super güclü bir kompüterdir. Biz fərqində belə olmasaq, şuuraltımız ətrafdakı saysız-hesabsız detalları toplayır, təkrarlanan nümunələri tanıyır və statistik ehtimalları saniyələr içində hesablayır. Yəni, mən bunu hiss etmişdim dediyiniz şey, əslində gələcəyi görmək deyil. Bu sadəcə olaraq beyninizin sizə göndərdiyi olduqca dəqiq bir daxili ehtimal hesablamasıdır. İndi isə gələk ən dəhşətlisinə. Gecələr yatağımıza gələn o qara kölgələrə. Əminəm ki, aranızda bunu yaşayanlar var. Təsəvvür edin, gecə oyanırsınız, otağı görürsünüz, amma bədəninizi tərpədə bilmirsiniz. Və anidən sinənizə ağır bir varlığın, bəlkə də bir şeytanın çökdüyünü hiss edirsiniz. Nəfəsiniz kəsilir, bəzən pıçıltılar eşidirsiniz. Dostlar, bunun elmi adı yuxu iflicidir. Bu, elmi olaraq sübut edilmiş, tamamilə bioloji bir vəziyyətdir. Hadisə belə baş verir. Beynimiz oyanır, şuurumuz yerindədir, amma yuxu zamanı bədənimizi iflic vəziyyətində saxlayan bioloji mexanizm hələ sönməyib. Bu ani uyğunsuzluq zamanı şoka düşən beyin, tamamilə real görünən dəhşətli hallüsinasiyalar, o eyni şeytanları və kabusları yaradır.
Burada bir şey mütləq vurğulamaq istəyirəm. Biz bu hekayələrə inananları və ya o dəhşəti şəxsən yaşayanları əsla mühakimə etmirik. Gülməli heç nə yoxdur. Çünki reallıq budur. Yuxu iflici zamanı yaşanan o qorxu, o terror insan üçün tamamilə 100% gerçəkdir. Oradakı fiziki əzab və psixoloji dəhşət həqiqidir. Sadəcə olaraq bilməliyik ki, sizə hücum edən qüvvə başqa dünyadan gəlmiş hansısa varlıq deyil. O, sadəcə olaraq bioloji bir qüsur nəticəsində beyninizin yaratdığı son dərəcə inandırıcı bir illüziyadır. Baxın, bu qrafik dediklərimizi necə də gözəl sübut edir. Elm və bizim o paranormal qorxularımız bir-biri ilə necə sıx bağlıdır, diqqət edin. Bu məlumatlar 8853 nəfər arasında aparılan çox geniş miqyaslı bir sorğuya əsaslanır. Nəticələrə baxın. Yuxu müddəti qısa olan, yuxusuzluq, yəni insomniyadan əziyyət çəkən insanların ruhlara, cinlərə inanma ehtimalı qat-qat yüksəkdir. Amma ikinci sütuna baxın, yaxşı, sağlam yuxu yatanlarda bu inanc və qorxular demək olar ki, yoxdur. Nəticə etibarilə, beynimiz yorğun və bitkin olanda, xəyalları və qorxuları həqiqət kimi qəbul etməyə daha çox meyilli olur. Beləliklə, gəlin bütün bu danışdıqlarımızı bir araya toplayaq. Bizi o qədər qorxudan kabusların arxasındakı əsl qüvvələr, nə lənətdir, nə də sehir. Bu əslində insan biologiyası, nevrologiyası və psixologiyasının mükəmməl bir qarışığıdır. Şiddətli yuxusuzluq, yuxu iflici, həddindən artıq stres və əlbəttə ki, beynimizin o qaranlıqdakı təsadüfi taxta cırıltısını addım səsi kimi qəbul etməyə proqramlaşdırılması. Üstəlik, bütün bunların illər boyu folklorumuza, sosial yaddaşımıza hopduğunu da nəzərə alsaq, əslində heç vaxt görmədiyimiz o şeytanlardan niyə bu qədər qorxduğumuzu anlamaq heç də çətin deyil, elə deyilmi? İzahatımızın sonuna gəldik, amma mən sizi çox vacib, biraz dürpərdici bir düşüncə ilə baş-başa buraxmaq istəyirəm. Bir anlıq düşünün. Əgər insanın beyni, daxili dünyası heç bir mistik qüvvəyə ehtiyac belə duymadan bu qədər real, bu qədər dəhşətli və fiziki cəhətdən hiss edilə bilən illüziyalar, şeytanlar yarada bilirsə, o zaman bəli. O zaman insan beyni bizim təsəvvür etdiyimizdən qat-qat sirli və güclüdür deməkdir. Sual isə budur. Kim bilir, hələ insan beyninin kəşf olunmamış o qaranlıq küncləri bizdən başqa nələri, hansı gerçəklikləri gizlədir? Bu barədə bir qədər düşünün. İzlədiyiniz üçün təşəkkürlər. Növbəti maraqlı təhlilimizdə görüşənədək. Özünüzdən və beyninizdən müğayət olun. Hələlik.